Pensiya və müavinət sistemində islahatlar barədə təkliflər hazırlanıb. Bunu parlamentin bugün keçirilən iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Nazir nəzərə çatdırdı ki, cari il ərzində pensiyaların 10%-ə qədər indeksasiya edilməsi planlaşdırılır. Sahil Babayev qeyd etdi ki, saxta pensiya və müavinətlərin ləğvi nəticəsində 2020-ci il ərzində 250 milyon manat dövlət büdcəsi vəsaitinə qənaət edilib. Xüsusi olaraq qeyd olunmalıdır ki, aparılan gərgin və səmərəli iş nəticəsində pensiya fondunun gəlirlərinin artması, əsassız və saxta pensiya işlərinin ləğvi nəticəsində təkcə 2020-ci ildə dövlət büdcəsindən transferin məbləği 250 milyon manat azaldılmışdır. Sizlərin dəstəyi ilə yay aylarında keçirilən dürüstləşmə zamanı 238 milyon manat bu məbləğ azaldılmışdır. İlin yekunlarında da əlavə 12 milyon manat azaldılmışdır. Və beləliklə cari il ərzində 250 milyon manat dövlət büdcəsinin vəsaitinə qənaət edilərək büdcədə saxlanılmışdır. Əmək pensiyası qanunvericiliyinə təqdim edilən bir sıra dəyişikliklər çərçivəsində staj amnistiyasının müddətinin uzadılması, pensiya sistemində sığorta prinsiplərinin gücləndirilməsi, əlilliyə və ailə başçısını itirməyə görə pensiya təyinatı üzrə tələblərdə müəyyən yumşalma, qanunvericinin təkmilləşdirilməsi və elektronlaşma üçün digər tədbirlərin həyata keçirilməsi üçün müvafiq, belə deyək, qanunvericinin normalarına dair təkliflər də sizə təqdim olunmuşdur. Onlar barədə əlavə deməli, müzakirələr aparılacaqdır, təqdimatlar veriləcəkdir. Bunların da təmin edilməsi əlbəttə növbət deyil, dediyimiz o 85%-lik elektronlaşma faizinin daha da artırılmasına kömək edəcəkdir.